Salam. Kimya dilim test toplusu 2-ci hissə 2019. Spiritlər, doymuş bir atomlu spiritlər mövzusunda, deməli mövzunun adını da göstərim. Mən doymuş bir atomlu spiritlər mövzusunda. Biz mən isə qapalı sualların sonuncu suala qədər izah eləmişəm. İndi açıq suallarla başlayacağıq. Burda oxuyuruq 179-cu sualı. Deyir ki, Qeyri simmetrik sadə efirləri göstərin. Saat 1-ci oxuyanda hansının sadə efir, hansının mürəkkəb efir olduğunu bilmək istəyirsinizsə, e, fikir verin. Əgər oxuyacağınız maddənin adında 2 dənə radikal adı var və efiri sözü deyirsə, bu sadə efirdir. Bu məsələn dimetil efiri, 2 dənə metil radikali var, efiri sözü deyir. Metiletil efiri, etil izopropil efiri bunlar sadə efirdir. Amma metil asetat Yəni bir tərəfi radikal, bir tərəfi turşu adıyla olarsa, bu artıq mürəkkəb efirdir. Yəni 2-çıxdı. Qeyri-simmetrikdir. İndi sadə efirləri nə zaman simmetrik götürürdük? Di sözü olarsa, dimetil bu simmetrikdir. Metil etil, etil izopropil isə qeyri-simmetrikdir. İndi onları mən formulalarını da yazım. Baxın, məsələn 100 neçəli 79. O 1-ci maddədə kidir, 1-ci maddədə kidir. Dimetil efiri CH3OCH3. Eflər sadə efirlər ROR idi ax, o, o səbəbdir. 3-cü 3-cü metiletil efiri. Metil etil efiri. 4-cü də etil izopropil efiri. Etil izopropil efiri. Yəni, əgər buradakı rəqəmlər eyni olarsa, eyni olarsa simmetrik, müxtəlif olarsa bu haldakı ki, kimi qeyri-simmetrik olacaq. Yəni cavab 3 və 4 olacaq. 181-ci sualdan 175-də eləmişik, 175, 181, 182 o tipdə sualdı. Yəni onu artıq fürsüz çox rahat həll edə bilərsiniz bu bundan əvvəlki videoya baxıb o sualı yaza bilərsiz çox rahatlıqla. İndi biz 183-cü suala baxırıq, bəli. İki dənə maddə verilib və bunlar üçün nə fərqlidir? Bu suala çox rahat cavab vermək istəyirsizsə, o formulları tam-tamına açmaq lazımdır. Çünki bəzən şagird görmür formul. Sual 183-dür. o 1-ci verilən CH3OCH2CH5, yəni metiletil efiri. 2-ci verilən isə propil propil spirtidir, propanol 1-dir. Yazıram bax belə yazmağın məqsədi o məndən soruşacağı, soruşacaqların daha net, daha dəqiq görmək idi. Deyər birləşmə üçün nə fərqlidir? Bura yazıram poliar, bura da yazıram qeyri-poliar rabitələr deyir molekullarında qeyripolar kovalent rabitələrinin sayı. Qeyripolar kovalent rabitə sayı karbon atomları arasında olan rabitələrdir burada. Bir dənə var, daha da yoxdur. Qeyripolar bir dənədir. Burada 1, 2 dənə var. Ona görə 2 yazdı. Demək ki, qeyripolar kovalent rabitə sayı fərqlidir. İkinci molekullarında polar kovalent rabitələri sayılır. Polar kovalent rabitə müxtəlif qeyri-metallar arasında olan rabitələrdir. Sayıram 1, 2, 3, 4. 5 6 7 8 9 10 dən. Burdan 1 2 3 4 5 6 7 8 9 dən. Bu da fərqlidir gördüyümüz kimi. Molyar kütlələri. Bunlar hər ikisi, bu hər ikisi 3 karbonun 8 hidrogen bəli. 1 oksigen var. Hər ikisinin ümumi formulu budur. Ona görə molyar kütlələri eyni olacaq. Yəni 1 ee 2 4-ü oxudum mən 3-ü atladım 4-ü oxudum molar kütlələr eynidir 4 olmayacaq molekulların da rabitələrin ümmi sayı. Rabitələrin ümmi sayı polar və qeyripolar omaqla 11, burada 9+2=11. Yəni rabitələrin ümmi sayı hər ikisi üçün eynidir. Qaynama temperaturları əlbəttə fərqli olacaq. 2 i̇ki, mü iki müxtəlif maddənin qaynama temperaturu fərqli olar və burada sizdən soruşa bilər hansının qaynama temperaturu daha yüksəkdir demişdik ki dərs sahəində bu e, fiziki xassələri izahında demişdik ki e, doymuş bir atomlu spirtlərdə hidrogen rabitə, molekullar arasında hidrogen rabitə olduğu üçün eyni sayda karbon saxlayan doymuş bir atomlu spirt sadə efirdən daha gec qaynayacaq. Sadə efirlərdə hidrogen rabitə yox idi. Ona görə 1 2 5 düzgün cavab olacaq. 184-ü də o qayda ilə həll edirsiniz. 185-ci suala baxırıq. Deməli, 1-ci sualda 1-ci CH4-ün 1500 dərəcə reaksiyasını verib. Burda bildiyimiz kimi asetilenlə hidrogen alınır. 2-ci reaksiya, deməli X maddəsi budur, çünki hidrogen hidrogenlə reaksiyaya girməz. Asetilenin hidrogenlə reaksiyasını verib. Yəqin ki, bu 1 mol hidrogendə etilen alınır. Y maddəsi budur. Etilenin də su ilə reaksiyasını verib və burada etil spirti alınacaq. Bu sual səhv eləmişəm isə 2015-ci ildə ya 1-ci ya da 2-ci qəbula, 2017-ci ildə 1-ci ya da 2-ci qəbula düşən sualdır. Bəli, Z maddəsi də etil spirtidir. Deir etil spirti olduğu üçün nə doğrudur? Gümüş güzlü reaksiyasına daxil olur. Xeyr, aldeidlər gümüş güzlü reaksiyasına daxil olur. Etil spirtinin aldeid qrupu olmadığı üçün gümüş güzlü reaksiyasına daxil olmayacaq bir səhvdir. Mis(II) oksidlə oksidləşməsindən aldeid alınırdı. Bəli. Bundan əvvəlki videolarda bir neçə dəfə bunu yazdık ki, etil spirti mis(II) oksidlə oksidləşdikdə sirkalaldeidə çevrilir və aldeid, yəni alınır. 2 i̇ki düzdür, 2-ni götürdük. Molekulunda sp2 hibridləşmə vəziyyətində olan karbon atomu var. Doymuş bir atomlu spirtlərin ümumiyyətlə sp2 karbonu yoxdur. Yəni radikal doymuş radikal olduğu üçün Karbon atomları hər ikisi sp3 vəziyyətdədir. 3 səfhdir. İkili spirtdir. Xey, birli spirtdir. Gördüyümüz kimi OH birləşimi karbona bir karbon birləşib. Molekullar arasında hidrogen rabitəsi yaranır. Bəli, spirtlərdə molekullar arasında hidrogen rabitə var idi. Karbon turşusu ilə mürəccəvi fərəmələ gətirir. Bundan əvvəlki videoda da dedim ki, OH-la COH-ın reaksiyasını görürsüzsə mürəccəb efir alınacaq deyirsiz. Yəni bu da Doğru cavabdır. 2 5 6 doğrular oldu. 186-cı sual. Oxşardı. Bunu özünüz yazırıq. Yəni siz yazırsınız. Sonra 187-ci sualda 187-ci sualda etil spirtinin deməli natrium HCl və mis ioksidlə reaksiyala verib alınan məhsulları soruşur. Natriumla reaksiyada birincə natrium bu OH-dakı hidrogeni əvəz eləyir, alkoqol yaranır. Hə, natrium izotşkin. HCl ilə reaksiya burda C2H5Cl + HCl alınır. Missi oksidləndə reaksiya bayaqları yazdıq, aldehid və mis və H2O alınır. Yəni uyğun reaksiya məhsullarının tapıb oradan özünüz -öz yaza bilərsiz. 188-ci suala baxırıq. Deyir ki, ikili butil radikalı ilə hidroksil qrupunun birləşməsindən alınan maddə üçün nə doğrudur? 188. İkili butil radikalı yadıza gəlirsəm, 4 dənə karbon idi, ikincidə şaxə var idi, yəni C2H. Baxın, bu ikili butil radikalı bu ikili butil radikalı bu və buna da OH qrupu birləşdirsək olacaq o bizdən istədiyi maddə, yəni butanol 2 və yaxud da ki ikili butil spirdi. Deyir, asimetrik karbon atomu var. Asimetrik karbon bildiyimiz kimi e, 4 müxtəlif qrup və ya atomla birləşən karbondur. Bu karbona diqqətə çəkirəm. Fikir verin, bir hidrogen birləşdirib, bir OH qrupu birləşdirib, bir metil və bir etil qrupu birləşdirdiyi üçün bu karbon asimetrik karbondur. Bir düzdür. 2 Oksidləşmə məhsulu butan-10-dur. 10, 10 şəklisinə diqqət eləyin. 10 şəklisi ketonu bildirir. Bu da ikili spirt olduğuna görə oksidləşməsindən butan-10 alınacaq. Reaksiya burada gedir. CH3, yəni dəyişim orada baş verir. Hidrogenləri çıxarıb C ilə onun arasında bir iki karbon atomu sus olur keton. Bəli, bu butan-10, bu doğrudur. Oksidləşmə məhsulu 2 metil propanaldı. Ald al şəklisinə fikir verin. Ald şəklisi aldeid deməkdir. İkili spirtlər aldeidə oksidləşmir. İkili spirtlər keton oksidləşir. Yəni 3 səhvdir. 1 hələ ki düz olub. E, a, 2 də düzdür. 2 düzdür. Dedil axı butan oldu. 4. 2-karbon atomunun oksidləşmə dərəcəsi 0-dır. 2-karbon burdan sayım aparlanda 1 2 3 4 2-ci karbon budur. Yəni CHOH-dur. E, burada karbonun oksidləşmə dərəcəsini tapmalıyıq. Hidrogenlərə müsbət 1 qoyuruq, oksigena -2 görürük ki, 0 qalacaq. Yəni yük sıfırlanması baş verməlidir ki, formul düzgün olsun. Ona görə bəli, bu oks karbonun oksidləşmə dərəcəsi 0-dır. Doğrudur. 3-də e, doğrudur. 1 molu natrium ilə 1 qram hidrogen əmələ gətirir. Natriumla reaksiyaya daxil olduqda bu OH-dakı hidrogen əvəz olunur. Bir hidrogen atomu əvəz olunacağına görə, yəni bu maddənin 1 molundan 1 bir, bir ədəd hidrogen 1 molek 1 molundan 1 ədəd hidrogen demək düz deyil. 1 molekulundan 1 hidrogen, 1 molundansa 1 mol hidrogen atomu, yəni 0.5 mol hidrogen molekulu. 0.5 H2 yazacağıq əvəz olunduğu üçün bu da bilirik ki 1 qramdır. H 1-dir. 0.5-i 2-yə vura bilər 1. 1 mol H atomu da atomları da daha doğrusu 1 qramdır. 1-ci karbon atomu bu 5-də doğrudur. 1-ci karbon atomunun oksidləşmə dərəcəsi -1-dir. 1-ci karbon atomu budur. Burada hidrogenlər müsbət 1, karbon -3 olacaq. Deməli 6 səhvdir. 189-cu suala baxaq. 189 deyir ki, izobutil radikalı ilə hidroksil qrupunun birləşməsindən alınan maddə üçün nə doğrudur deyir. İzobutil radikalı bildiyimiz kimi karbon atomlarını T şəklində yazırdı və hidrogeni kənar karbondan çıxardırdıq. İzobutil radikalı budur. Bura bir OH qrupu qoysaq, bəli, gerisini artıq siz özünüz -öz yazarsınız. Fikir verin bu bir e, birli spirit də o aldehid oksidləşə biləcək. Deməli, 190 sual deyir ki, e, ne deyir? X su spirt reaksiyası, X plus su spirt reaksiyasında alınan deyir, a spirt molekulunda deyir, asimetrik karbon atomu yoxdursa deyir, X hansı maddeler ola Ha, burada bir sürü madde verir. Biz bunun Maddələri yazıb görsək daha yaxşı olar. Məsələn, 2-metil buten-2. 2-qat rabitəli karbonda, əgər bu ə, bir kənardadsa yazaq bir də nə. 2-metil buten-2-ni burdan yazıram. Aha, demə buten, 2-metil buten-2, bu. Sonra 1-ci maddə budur, 2-ci maddə buten-2-dir. Niye man çıkat evvelden goyram? Üçüncü madde üç metil penten bir di. Üç metil penten bir. Dördüncü madde üç metil penten 2 Bir iki üç dört beş. Bir iki üç metil penten içi. Ee, aha beşinci madde propen. 6-cı maddədə də 3-metilbuten-1, 3-metilbuten-1, 3-metilbuten-1 bəli. Su birləşsə bura bilirük ki, ikiqat rabitəli karbon yeri 2, 3, 4. Burada hidrogen olmayacaq, bura bir H. H bura, OH bura gələcək. Yəni OH bura gələcək. Baxırıq, burada da simmetrik karbon olmayacaq. Çünki məsələn bu karbon asimetrik demək istəsək, asim bu H-ni qoy yazım əcəb də belə başa düşməyəcəksiniz. Burdan alınacaq spirt bud. Bu karbonlar ik keçsin. Bunlar da simmetrik ola bilməz, çünki özlərinə ən azı 2 hidrogen birləşdiriblər. Bu karbon da 2 metil qrupu birləşdiyi üçün, eyni atom qruplar birləşdiyi üçün asimetrik ola bilməyəcək. Burda ha bu olacaq və burda Bu karbona baxın. HOH metil etil birləşdirici asimetrik karbon var. Bu bunu olmayacaq. Yəni biri götürəcək. Çünki yoxdursa deyir almadan spirtdə. Bura baxaq. Deməli Bəli, burada da asimetrik karbon var. Bu karbon asimetrik karbonu niyə özünə bir hidrogen birləşdirir? Bir metil, bir izo ə, ikili bütil və də OH qrupu. Yəni bu da olmayacaq. Yə, olmayanları istəyir. Sonra burda əslində bunu qayda kimi də demək olar. 2qat rabitəli karbon dəyər metil radikali varsa bu asimetrik saxlamır görünür özündə. Amma yazıb net görmək daha yaxşıdır. Bu H-dir, burada H yoxdur. Markovnikova görə Markovnikova görə. Yəqin bunu bilirsiniz də. H burada və ya hamsında o cümlədən H burada hidrogeni çox olan 2qat rabitəli karbona gəlir. OH hidrogeni vaq olmayan, yəni az olan bir iki qat rabitəli karbona gəlir. Bu da belə bir formul verəcək. Baxın, e, burada bu karbonlarda asimetriklik ola bilməz. Çünki ən azı 2 hidrogen birləşdiriblər. Bu karbon da etil etil birləşdirici olmaz. Bunu da götürəcəyi, çünki olmaz deyir. Sonra burada e, bu propan hidratlaşmasından propanol 2 alınır ki, bu da asimetrik karbonu yoxdur, çünki bu karbon özünə 2 metil qrupu birləşdirir. Bunu da yazsaq, H OH bu karbona gələcəyi üçün burada asimetrik karbon ola bilər. Çünki bu karbon özünə bir OH, bir izo izopropil, bir də metil, etil qrup, metil qrupu birləşdirir, bir də hidrogen. Yəni asimetrik karbon var, bunu da götürməyəcək. Cavab 1 4 və 5 olacaq. 1 4 5 olacaq. Bəli, biraz vaxt alan sualdır əslində. 191-ci sual. Ə, bilirsiniz, burada adam çox qaydaçılıq demək istəmir. Onu qayda ilə yatdırsa, bunu qayda ilə çox vaxta şagird özü elə nə edir? Yazaraq özü tapır. Yazaraq tapmağı bilmək əslində ən yaxşısıdır. Yəni məhiyyətini başa düşür. Bilir nə idən söhbət gedir. Bu daha yaxşıdır məncə. Bəli. Keçək 191-ci suala. Deyir X ən sadə doymuş bir atomlu spirt, ikili spirtdir, ikili. İkili spirtdir. Və deyir ki, Y-nin spirt, Y spirtin molar kütləsi X-dan 28 qram çoxdur deyir. X və Y molekullarında hidrogen atomlarının cəmini hesablayın deyir. İndi X ikili spirtdir, ən sadə doymuş ikili spirtdir. Yəni mən bunu yazmağa çalışım. Görüm neçə karbonu olacaq, yəni hansı spirt olacaq. İkili spirt olmaq üçün karbon birləşən OH-a 2 karbon birləşməli. Ən sadəsi budur. Propanol 2. Yəni bizim spirtimiz C3H7OH-dur. X spirtimiz budur. Y spirti isə Y spirtidir. Bununla 28 qram kütlə çoxdur. Bəli, 28 qram çox nə demək idi? 2 dənə metil radikalı çox e, metilen qrupu çox demək idi. Metilen CH2. Biz bilirük axı. Hər bir sinifdə sinifin nümayəndələri arasında homoloji fərq olaraq metilen qruplardı. 1 və ya 1 neçə metilen qrupu qədər fərqlənirlər. Bir metilen qrupun kütləsi 14 qramdır. Yəni bir molunun kütləsi 14 qramdır. 28 qram çox demək ki, y spirtinin ee 2 metlen qrupu xdan çoxdur. Onda bunun formulu olacaq C5H ee 11OH. Bu qədər sadə. Hidrogenlər burada 8 dənə, y-də də 11 12 dənə. Toplam da hidrogen sayı eləyəcək 20 dənə. Baxın 192-ci sualda, 192-ci sualdır. 192 sualdı. Ən sadə doymuş bir atomlu üçlü spirtdir. Yəni COH yazdınız. Buna necə karbon birləşdirməsi desən, 3 dənə gecisiz sizdə. Eee 193-cü suala baxaq. Nə deyir? Deyir ki e, doymuş bir atomlu spirt molekulunda karbon atomlarının sayı atomların ümmi sayının 25%-ni təşkil edir. CnH2n+1OH Karbon atomlarının sayı 25 faizdirse geriye kalan atomlar yani bu atomlar 75 faiz olacak. Gör ki formulda n sayda karbon var. Geriye kalan atomlar 2n plus 1, 2, 3. 2n plus 3. Bununla bu ciddi 1, 3 kaldı. 3n bunu böyle edeyim. 3n beraberdi. 2n plus 3. Bu bu tarafa n beraberdi. 3. Demeli. Spirtimiz e, C3H7OH-dur və buradan hidrogen atomları sayı soruşur, 8 dənə olacaq. 194-də oxşar sualda 195-ə baxırıq. 195-ci sualda deyir ki, 92 qram etanolun dehidratlaşmasından 50 faiz çıxımla neçə litr etilen alınır? C2H5OH C2H4 +HCHO yazdıq. 92 qram etanol 92 qram. Necəsən, əvvəlcə 50 faizi qoyaq qrava görə elə reaksiya üzrə. Yəni 100 faiz çıxımla nə qədər, neçə litr etilen alınır? X litr alınır. 46 qramdan da 22.4 litr alınır. Və e, ixtisarlardan x = 44.8 litr. Yəni mən reaksiya üzrə tapdım ki, nəzəri olaraq hesablayıb tapdım ki, 92 qramdan 44.8 litr alınar. Amma bu deyir 50% çıxım var. Yəni 100%ə 100% ilə 100 bu alınırsa 50%-dən nə qədər alınar? Tapdığın bu 50%-i, yəni yarısını götürəcəksən. X = 22.4 litr alınar deyəcəksən. Və ə, Deməli 197-ci suala baxırıq. 197. Doymuş bir atomlu X spirti verilib. Deyir ki, burada e, molekulunda oksigenin kütləsi A-dır, e, karbonun kütləsi 3A-dır. X maddəsinin molekulada atomların sayını müəyyən edin. Doymuş bir atomlu spirtlərin istənilən bir spirt olsun, fərqi yoxdur. Metil spirt deyə tez verdi. Nə olur olsun. Görürük ki, tərkibində bir dən oksigen var. Molekulunda bir oksigen var. Yəni 1 molunda 1 mol oksigen atomu var və bu da 16 qram edir. 16 qram edir. Yəni A 16 deməkdir. Onda A-nın qiyməti burada qoyulsa idi, deməli 3A bərabərdir 48 eləyəcək. Karbonun kütləsi 12 indi 1 molunda görürük. N sayda karbon 12 n eləyər. 12n bərabərdir 48-dən n bərabərdir 4 eləyəcək. Demə, spirtimizdə 4 atom var. Molekulunda atomların sayını müəyyən eləyin. Molekulda atomların sayı 3n + 123-dür. n-in 3-ün qoyuruq yerinə hesablayırıq. 10, 3*4=12, 2*3=6, 15 eləyər. Hesablamalara siz özünüzdə hökman fikir verin. Ola bilər hesablamalarda belə nəslər olardı. Vurmada, bölmədə bir səhv edə bilərəm. Və 199-cu suala baxırıq. Deyir ki 16 gram üzvü maddenin tam yanmasından, üzvü maddeni bilmiyorum bir x üzvü maddesi olsun tam yanmasından e, 22 gram karbondioksit ve 18 gram su alınmıştır. Bu üzvü birleşmede oksijen kütlə payını hesaplayın. Deməli, bu üzvü birləşmədə karbon olup hidrojen olup bir de oksijen olup ne qədər? Bilmirik. Ama tamamı 16 gram da bilir. 16 gram varmış bunda 16 gram. Bu neçə qram alınır? 22 qram. Bu neçə qram alınır? 18 qram. Və biz nə bilirik? Biz bilirik ki, üzvi maddənin tərkibindəki karbon atomları yandıqda hamısı keçir CO2. Hidrogen atomları keçir suya. Əgər mən 22 qram CO2-də neçə qram karbon var tapsam, üzvi maddədəki karbonu tapmış olaram. 18 qram suda neçə qram hidrogen var olduğunu tapsam, üzvi maddədəki hidrogeni tapmış olaram. Tapa Əla, ən sadə yolla gedəcəm. 22 qram CO2-də x qram karbon var. Onun molyar kütləsi 44-dür. 44 qramında 1 mol karbon olduğu üçün 12 qram karbon var. X bərabərdir 6 qram. Deməli karbonumuz 6 qram. 18 qram suda x qram, y qram deyək, hidrogen var. Suyun elə molyar kütləsi 18 qramdır və orada da H2 olduğu üçün 2 qram hidrogen var. Y bərabərdir 2 qram hidrogen də deməli 2 qramdır. Bəli. Bu maddənin tamamı 16 olduğunu bilərdik özü maddənin. Onun 6 qramı karbon, 2 qramı hidrogendir. Yəni 8 qramı karbon və hidrogendirsə, geriyə qalır oksigenin kütləsi 8 qram. Deməli bu maddənin formulunda, kütləsində, yəni molyar tərkibində 8 qram oksigen var. Oksigen kütlə payını istirir. Pay nədir? Soruşulanın ümüyə nisbəti. Omega oksigen yazacağıq. Soruşulan oksigen kütləsi 8 böl ümumi 16 faizlə 100. Bu nə edir? 50%. Eee, 200 həmin sualdandı. 201-ci suala baxırıq. Bəli, nə deyir? deyir doymuş bir atomlu spirtin molekulunda atomların ümumi sayı 12-dir. Bu spirtin nisbi. Bunu özünüz -öz yaza bilərsiniz, yəni ki, bu sadə sualdır. E 203-cü suala baxaq. 1 mol doymuş sadə efirin tam yanmasından 4 mol su alınmışdır. Efirin molekulunda karbon atomu varsa, bu dəərsində sadə sualdır, amma yazay. Doymuş bir atom. Doymuş sadə efirin ümumi formulu CnH2n+2O. Və bunun 1 molunun yanmasından 4 mol su alınır. Hidrogen saylarından bərabərləşdirsək n-i, yəni karbon sayını tapa bilərik. Görək spirtin ümumi formula üzrə 1 molunda 2n+2 mol hidrogen atomu var və yanmasının alınan suda da 4 ikinə 8, 2 keçdi 6, n bərabərdir 3. Deməli spirtdə e, deməli sadə efirdə karbon atom sayı n3 olacaq. Və 204 da oxşardı. 205-ci suala baxaq. Mhm. Bəli. Doymuş bir atomlu spirtin 2 molunun tam yanmasına sərf olunan oksigen kütləsi reaksiyada alınan suyun kütləsinə 2 dəfə çoxdur spirtin ism molekul kütləsinə əsasən. Gəlin belə elə doymuş bir atomlu spirtin ümumi yanma tənliyini yazay. CnH2n+1OH da dia bilərik, +2O da dia bilərik, +O2. Mənim üçün burada karbon qazı və su alınır. Elə bunu 2 mol da saxlayaq, şərtdə dediyi kimi. Karbon atomlarısa 2n olacaq. Hidrogen atomlarısa 2n+2, 4n+4 olduğu üçün bura bir n+2n+ Yox, 2n+2 ataq ki, 2-yə vura biləndə 4n+4 eləssin. Oksigen atomlarının sayı 4n burada, 2n+2 burada, toplam 6n+2 e, görürük ki burada 2 dən oksigen atomu var. Deməli bura 6n oksigen olması üçün bir 3n atdıram. 3n 6n o da 2 dənə 6n+2 verəcək mənə. Əmsallaşma bu. Bəli. Nə deyir indi? Deyir ki, e, reaksiyada alınan suyun, hə, sərf olunan oksigenin kütləsi, oksigenin kütləsi nə qədərdir burada? 32 vur 3n e, 96n Alınan suyun kütləsindən 2 dəfə çoxdur. Alınan suyun kütləsi 2n + 2 molu vuracam 18-ə. Su MR-i 18 də axı. 18-i 2n + 2-yə vuranda 36n + 36, 36 eləyər. Və bu kütlə. O kütlədən 2 dəfə çoxdur. Yəni bunu 2-yə vursam buna bərabər olar və yaxud bunu 2-yə bölsəm buna bərabər olar. İndi artı, artıq hansı sizə rahatdırsa. Bunu 2-yə böləm 48 Yəni belə yazım. 96n/2 = 32n + 36. Bu eləcək e, 48n = 36n + 36. E, əslində bunu bir 6-ya bölmə eləyə bilərəm daha sadələşdirmək üçün. 6-ya bölsəm burada da 8n = e, 6n + 6. O tərəfə keçdi n = 3. Deməli, spiritim spiritim C3 H7, O, Bunun da molyar kütlesi hesablasız 60 eliyer. yer. 200, 6 da e, yani burada 206 da e, eyni sualdı. Bakın 206 yazıram. Eyni sualdı. Sadece deyir ki, deyir ki, oksijenin kütlesi. E, suyun kütləsindən 24 qram çoxdur. Cəmi 24 qram, yəni 96 N-dən 24 çıxırsınız, 36 N, 36 n eləyəsiz, İndi, o, + 36-ya bərabər eləyəcə. Və ya xod 96 N-i bərabər eləyirsiz bu + 24-ə. İndi riyazi bir problemdir, onu özünüz də çözə bilərsiz. E, 207-ci suala baxıraq. Artıq bu e, oxşar sualdır da. Amma bunun birin yasaq heç yox. Hmm. Döymiş bir atomlu spirtin 0.5 molunun tam yanmasının sərf olunan oksigenin kütləsi alınan suyun kütləsinə 51 qram çoxdursa spirtin molekulunda bu 0.5-ə görə mən təklib qalıram. Baxın. Bu əmsallaşmanı bunu, bunu 0. bunu 0.5-ə gətirmək üçün hər tərəfi 4-ə bölməlisiz. Ki bu 2-ni 4-ə böləndə 0.5. Əmsalları 4-ə bölərək yaza bilərsiniz sözün. Yani 0.5 CH2N+2 O 3N-i 4-ə bölsək 0.75N O2 2N-in yəni, yenəcə 0.05N CO2 e, bunu da 4-ə bölsək +0.05N +0.05H2 O və deyir burada e, reaksiyə sərf olunan oksigenin kütləsi Alınan suyun kütləsindən 51 qram çoxdur. Reaksiya sərf olunan oksigenin kütləsi nədir? 32-nin 0.75-ə, yəni 4/3-ə vursaq, burada bir hesablayım. 32-yə vur 4/3. 8*3 24-ün bərabərdir. Burada suyun kütləsi olacaq 0.5 n+0.5. 18-i vursaq bura 9n+9 və deyir ki, bu kütlə bu kütlədən 51 qram çoxdur. Yəni bundan 51 çıxısız bura bərabər eləyəyik. Hesablamağını aparaq. Bunun hər tərəfin biz 3-ə bölə bilərik. Bəli, 3-ə bölsək hər tərəfi 8n+17 eləyir gərək ki, bərabərdir 3n+3. O bu tərəfə, bu o tərəfə. 5n bərabərdir bu minus deyə başlayaq. Burada minus var. 17-dən 3 çıxanda 17də 14 qalır. Yox, hesablamada nəsə səhv elədik. Bir cə saniyə. Hesablamada nəyin səhv elədik? 33483 24-ün. Aha. Gəldi bu. 12-ni vurduq. 9n+9 51 qram çoxdur. 51-i bəlkə 17-yə böləndə səhv eləmişəm. 371 31-nin 3-ü 51, bu da düzdür. 17 3 3 bu tərəfə keçəcək. Bunun hesablaması niyə səhv çıxır? Deməli, bəli, burada nəyi hesab eləyirik? Bəli. Diqqətsizlik idi. Bu mənfidir o tərəfə keçəndə və 20 eliyəcək. Yəni üzrü sayarsınız. Xırdada bir problem də onsuz da. n bərabərdir 4 eliyəcək. Yəni gedilən yol düzdür. Mən sizə həmişə deyirəm, hesablamada belə ufacıq problemlər yaşaya bilərəm. Yanımda kalkulyatorum da yoxdu ki. Yəni e, əslində bu kalkulyator o bir şey deyil, sadəcə diqqətsizlik idi. Bir də hər kəsdən üzr istəyirəm buna görə. Sadə bir şey idi amma əslində. Nəysə, onu e, siz özünüz eləsəydiz, bəlkə də mənim kimi taqlıb qalmazdınız. Nəysə Nə deyir də orada? Spirit molekulunda neçə karbon var? 4 karbon var. 208 ilə eyni tip sualdır və 209-a biz baxırıq. 209-da nə deyildi? 1 mol toluol. 1 mol toluol verirük ki, C7H8-dir. Və 2 mol doymuş bir atomlu spirt, CnH2n+2 O deyək, bəli. Yanmasına 15 mol oksigen sərf olunmuşsa, spirit molekulunda neçə karbon atomu var deyir. Toluolun yanma reaksiyasını yazaq. +O2 CO2 + H2 7 bura, 4 bura, 7 * 2 = 14, o da e, nəyisə 4, 14, 18 bura bir 9 gələcək. Deməli 1 mol toluolun yanmasında 9 mol oksigen sərf olunur. Amma bunların tamamına 15 mol oksigen dərdi sərf olunur. Deməli 15-dən 9 çıxsaq eləyər 6 mol 6 mol O2 Təkcə spirtin 2 molunun yanmasına sərf olunur. Və bizim biz də spirtin tam yanma reaksiyasını bayaq da həmsallaşdırdıqda görmüşdük ki, 2 mol doymuş bir atomlu spirtin tam yanmasına 3n mol oksigen sərf olunur. Yəni siz onu 1 mola görə də yazıb baxa bilərsiniz. Yəni necə 1 mol, deyək ki, şagirin necə ağlına gəlmir ki, 2 mola görə yazmalıdır. 2O + O2 ə JO2 + H2O deyəcək. Burdan n atdıq bura, 2n n + 1 atdıq bura. 3n 2n n + 1 elədi 3n + 1. 1i burada olduğu üçün 3n / 2 yatacağıq. Yəni 1 mol spirtin tam yanmasında 3n / 2 mol oksigen sərf olunursa 1 mola 1 mola 3n / 2 2 mola da biz tapdıq ki, 6 mol oksigen sərf olunur. Buradan e, bu 2 bu 2 ilə gedər. 3n = 6, n = 2 tapa bilərsiz. Və yaxud elə birbaşa bunu 2n-ə görəmsallaşdırıb daha rahat yaza bilərsiz. Tərcih sizdədir. Spirit molekulunda neçə karbon atomu var? n = 2 karbon atomu var deyəcək. 211-ci suala baxırıq. Nə deyir sualda? Deyir ki, doymuş bir atomlu spirt, X spirtinin siniflər arası e, izomerlərinin sayı karbon atomu spirtin tərkibinə daxil kar olan karbon atomu sayından 1 vahid azdır. Sinif daxili izomerlərinin sayı isə spirtin karbon atomu sayına bərabərdir. Bəli. E, Birincisi, məsələn, metil spirtin heç izomeri yoxdur. Etil spirtil sinif daxili izomerliyə gətirmir. Sinif daxili izomerlik ən az propil spirtindən başlayıram, amma propil spirtin 3 karbonu var. Propil radikalı 3 fərqli, yəni 3 dənə karbonu olan radikal 3 sür yazıla bilməz. Ona görə bunun 3 sinif daxili izomeri yoxdur. Məsələn, elə yazaraq göstərim. C3H7OH. Bunu mən neçə müxtəlif cür yaza bilərəm, Sələ, o qədər izomeri var deməkdir. Propanol 1 propanol üçün üç e, izomer var. Amma bütil spirtinin C4H9OH butanolun 4 izomeri var. Niyə? C4H9 tərkibli radikal 4 cür yazıla bilər. Birli butil, ikili butil, üçlü butil, izobutil. Yəni bu da verəcək bizə birli butil spirti, ikili butil spirti, üçlü butil spirti, izobutil spirti. Yəni karbon sayı qədər radikal E, karbon sayı qədər sinif daxili izomer verəcəyiz bizə. Deməli bu bu şərta uyur. C4H9OH bu şərta uyur. Baxaq buna uyurmu? Eee deməli doymuş bir atomlu spirtlərin siniflər arası izomerləri sadə efirlərdir. Görəy elə 4 karbonlu olan sadə efirdən 3 dənə yazıla bilsə, yəni karbon sayından bir vahid az. 3 dənə yazıla bilsə axtardığımız spirt C4H9OH-dır deyəcək. Baxaq belə yazaq. biri bu. Belə yazaq, biri bu. Və biri bu. Deməli, metiletil efiri, metil izopropil efiri, dietil efiri. Başqa 4 karbonu olan və sadə efir olan başqa bir izomer yoxdur. Deməli, baxın, 4 karbon var. Götürdüyümüz spirt C4H9OH dedik. 4 karbonu var və Karbon sayından 1 vahid az, yəni 3 dənədə sintaktik izomeri var. 4 karbonu var və dedik ki, 4 dənədə sintaktik izomeri var. Yəni 1-butil spirti, bu 2-butil spirti, bu 3-butil spirti, bu və izobutil spirti. Başqa yaza bilmərik, başqa izomer yasa bilmərik. İndi görək nə istəyir. Deyir spirtin dehidratlaşmasından alınan alken molekulunda neçə sigma rabtə var. Bu spirtin dehidratlaşmasından C4H8 alınacaq və sual olunacaq. Alınan alken butendir. Alkenlər açıq zəncirlidir, açıq zəncirli olduğu üçün sigma rabitələrin sayı indeksləri toplayıb 1 çıxacağıq. 12-dən 1 çıxanda 11 sigma olacaq. Cavab 11 olacaq. Növbəti sual 212-ci suala baxırıq. Deyir uyğunluğunu müəyyən edin. Bəli, burada at Artıq burdan baxacağıq. Bu görürük ki, ikili spirtdir. Oksidləşməsindən keton alınır. Bax bu A1-ə gedəcək. Metil oksil reaksiya daxil olmur deyirsə üçlü spirt. B3-ə gedəcək. Üçlü spirtdir C3-ə gedəcək. Sənayidə glukoza qızdırmasından alınır etil spirt T2-yə gedəcək. Propen hidratlaşma məhsuludur. O da 1-ə gedəcək. Bəli. 213-cü sual 197 tipdədir, amma biraz fərqli şeylər soruşduğu üçün buna baxacağıq. Deyir ki, doyğun bir atomuspi X spirti, bəli, bunu burada yazıram. CnH2n+1OH Oksigenin kütləsi A verib, yəni A = 16-dır, bir oksigen olduğuna görə. Karbonun kütləsi 3A verib. 3A = 48, o da bərabərdir 12n dediyim üçün n = 4. Yəni spirtimiz C4H9OH-dur. Butanol. Deyir, X maddəsinin oksidləşmə məhsulu aldehiddirsə. Deməli bu birli spirtdir. Bəli, birli spirt olacaq. Bu maddə üçün uyğunluğu müəyyən edin. Siniflər arası izomeri deyir. Siniflər arası izomeri dietil efiri olar. Bax, 1 2 3 yazıram. Burada siniflər arası izomerini istəyir. Dietil efiri olar. Çünki dietil efiri də C4H9OH kimi 4 karbon, 9 hidrojen və 1 oksigen saxlayır. Birə a getdi. Propanol 1 ə, ə, nə deyir? Sinif daxilə izomeri deyil, homologudur. Propanol spirtdir də və bundan CH2 qədər fərqlənən bir spirt olduğu üçün bu bu maddənin homologudur. Ə, B 3-ə gedəcək. Butanal Butana al, butanol. Bunun ə, oksidləşərkən çevrindi bir maddədir. Burdan da biz bizdən də bunu istəmir. Ona görə butanolu götürmürük, o aldeiddir. Etanol da spirtdir deyə homologu götürəcək. Butanol 2. Butanol 2 sinif daxili izomeri olacaq. Çünki niyə deyirəm sinif daxili izomeri olacaq? Bu birlik spirtdir. Və oksidləşmə məhsulu aldısa biz bunu belə düşünə bilərik. Ə, əslində bunun karbon zənciri içində bir şey deseydi daha yaxşı olardı. Çünki bu bu da ola bilər. Əslində, fərq eləməz. Bəli. Bu da ola bilər, bu da ola bilər və butanol 2 hər iki halda həm bunun, həm də bunun sinif daxili izomeri olacaq. Bunun OH-un yerinə görə izomeridir. Bunun isə həm OH-un yerinə görə, həm də zəncir izomeridir butanol üçün. Ona görə E-ni də 2-yə götürəcək. Bu cür bir cavab olacaq. E 214-də 214-cü sualda eyni sualdır, eyni sualdır 214-də. Yenə yəni, orada da C4H9OH tapacağıq. Amma burada ikili spirtdir artıq. Niyə görə ikili spirtdir? Çünki deyir oksidləşməsindən keton alınır deyir. Onda 2-3 uyğunluğunun siniflər arası izomeri, bunun siniflər arası izomeri yenə də sadə efir olacaq. E, butanol 2 metilpropil efirini götürə bilərik be. Sinif daxili izomeri. Sinif daxili izomeri bunun bu butanol 2 özüdür. Yəni A heç birinə getməyəcək. Üçlü bütil spirtlər bunun siltdaxil izomeri C. Butanol 1 olar bunun siltdaxil izomeri D. Metanol isə bunun homologu olacaq. Bir karqını olan spirtin homologu olacaq və belə bir cavab alacaq. 215-ci suala baxaq. Nə deyir? Belə bir spirt verib, OH deyir. Uyğunluğunu müəyyən edin deyir nədir? E, Beynaxı nomenklaturaya əsasən adı. Beynaxı nomenklaturaya əsasən adı bunun 1 2 3 yazay. E, butanol 2-dir. Butanol 2E. Butan, bu yo, C C. Orada 10-dur. C. Dehidratlaşma məhsulunun beyinaxı nomenklaturaya əsasən bu dehidratlaşdıqda Zaytsev qaydasına görə Ohaş bu karbonla çıxacaq. Hidrogen isə hidrogeni az olan qonşu karbondan, yəni buten 2 alınacaq. Buten 2 də A2-yə gedəcək. E, daha doğrusu A Bəli, A2-yə getdim. Sonra oksidləşmə məhsulunun beyin xanq nomenclaturayə əsasən adı. İkili spirt olduğu üçün bu butanona oksidləşəcək. E, Butanon 2 E-ni də 3-ə götürəcək butan biri heç birinə uyğun deyil və butanal da aldeid olduğu üçün bu oksizləşəndə aldeidə çevrilməz deyə götürməyəcək. CAE götürəcək. Və sonuncu sual 216-cı sual. Səhvdir, sonuncu sualdır burada. Doymuş bir atomlu X spirtində molekulunda karbonun kütləsinin hidrogenin kütləsinə nisbəti 5-ə bərabər. CnH2n+2 və O bərabər burda Karbonun kütləsi 12-nə bölünsə, hidrogenin kütləsi 2n+2 bərabərdir 5-dirsə burdan vurdu 12n bərabərdir 10n+10 n o tərəfə, deməli n bərabərdir 5. Deməli spirtimiz C5H O H9OH-dur. Yox, 11OH-dur, 11. 11, 11. C5H11OH bərabərdir. Nədir? Spirit molekulunun yoğunluğu müəyyənə 1 2 3. Polyar kovalent rabitələrin sayı. Polyar kovalent rabitələrin sayını siz açıq-yaşız da net görərsiz, amma 11 dənə bu hidrogençi var, karbona bir vaşa bağlı olan hidrogenlər. Bunlar polar kovalentdir. Və oksigençi var, oksigen. Oksigen bir ucu ilə bir rabitəsi ilə karbona birləşir. O rabitə polardır. Və bir də ki, oksigenlə hidrogen arasında bir rabitə var, o da polardır. 11 o da 2 13 ə e, a pirə getdi. Qeyri-polyar kovalent rabitələrin sayı karbon atomları arasında e, rabitələrin sayıdır. 5 karbon arasında da 4 dənə sigma olduğu üçün doymuş olduğu üçün bu da 4 olacaq. C sigma rabitələrinin ümumi sayı. Sigma, burada doymuş spirt olduğu üçün burada onsu da pir halka yoxdur. Saydığımız rabitələr hamısı sigma-dır. 13 polyar 4 e, qeyri-polyar sadə diamız üçün 17 də Sigma rabitələrin sayı olacaq və cavab da ACE olacaq. Bu qədər.